Salam aziz talebeler. Biz video iksayeti giriş fəninden növbəti video dersimize başlayırıq. Mən Məhəmməd müəllim, Sumqayıt Dövlət Universitetinin iqtisadiyyat kafedrasının baş müəllimiyəm. Bugünkü mövzumuz rəqabət və onun formaları mövzusuna həsr edilmişdir. Mövzunun öyrənilməsi bizə bir neçə əsas suallara aydınlıq gətirəcək. Məsələn, rəqabət nədir? Rəqabətin hansı formaları var? Təkmil rəqabət, qeyri-təkmil rəqabətin özləri hansı formalarda baş verir? Və müxtəlif rəqabət şəraitində qiymət əmələ gəlmə hansı şəkildədir? Əvvəl rəqabət nədir? Rəqabət aydındır ki, bazar iqtisadiyyatının əsas mexanizmlərindən biridir. Bazarın əsas hərəkət verici qüvvəsidir. Rəqabət sözünün lüğəti mənası deməli Yunan dilindən deməli konkurente sözündən götürülüb qarşı durma mənasını verir. Rəqabət ümumiyyətcə cəmiyyətin inkişafının belə deyək əsas lokomotividir. Rəqabətin məzmunu, mahiyyəti onun yerinə yetirdiyi bir çox funksiyalarda əksini tapır. Rəqabət deməli bazar iqtisadiyyatı şəraitində deməli sərbəst subyektlərin olmasını tələb edir. Rəqabət bazar iqtisadiyyatı şəraitində bazar subyektlərin iqtisadi azadlıq şəraitində fəaliyyət göstərməsini tələb edir. Rəqabət bazar subyektlərinin fəaliyyətinin bazarın tələb və təklifindən asılılığını tələb edir və eyni zamanda rəqabət deməli müxtəlif istehsalçılar arasında iqtisadi yarışın, mübarizənin mövcudluğunu tələb edir. Rəqabət barədə müxtəlif fikirlər var, təriflər var. Ancaq ən dolğun tərif rəqabət deməli belə demək olar. Rəqabət eyni bir məhsulun və ya eyni cinsli məhsulların müxtəlif istehsalçıları arasında gedən iqtisadi yarış, mübarizə formasıdır. Rəqabət müxtəlif formalarda baş verir. Sözsüz ki, rəqabətin biz yalnız ədalətli rəqabətdən söhbət deməli bizim bütün mövzumuzun sonrakı sualları ədalətli rəqabətə həsr olunubdur. Aydın məsələdir ki, reallıqda rəqabətin həm ədalətli, həm də ədalətsiz rəqabət mövcudluğu mümkündür. Ədalətsiz rəqabət rəqibi qeyri-qanuni yollarla deməli əmlakını məhv etmək, qeyri-qanuni yollarla bazardan sıxışdırıb çıxarmaq halları olubdur, həmişə var. Yəqin ki, özünüz də müəyyən ölkələrdə, Azərbaycanda belə bir halların olduğunu müşahidə edirsiniz. Ancaq biz ədalətli rəqabətdən söhbət aparacağıq. Ədalətli rəqabət özü də iki əsas qrupa ayrılır. Birincisi, təkmil və ya mütəşəkkil rəqabət və ikincisi, qeyri-təkmil və ya qeyri-mütəşəkkil rəqabət. İndi təkmil rəqabət, bunların hər birini ayrı-ayrıqda biz nəzərdən keçirəcəyik. Təkmil rəqabət və qeyri-təkmil rəqabət. Deməli, təkmil rəqabət eyni zamanda təkmil rəqabət rəqabətdən asılı olaraq müasir bazarları da məsələn iki qrupa ayrılırlar. Məsələn, təkmil rəqabətli bazar və qeyri-təkmil rəqabətli bazar. İndi ya təkmil rəqabətli bazar və ya da ki, təkmil rəqabət nə deməkdir? Bu deməkdir ki, eyni bir məhsulun istehsalçıları və istehlakçıları bazarda kütləvi saydadır. Qeyri-təkmil rəqabətdə isə bu kütləvilik pozulmuş olur. Hər ikisi şəraitində firmaların fəaliyyəti bir-birindən fərqlidir. Təkmil rəqabət şəraitində tərəflərdən heç biri,
nə istehsalçı tərəf, nə istehlakçı tərəf əmtənin qiymətinə təsir etmək imkanına malik deyildirlər. Yəni, əmtənin qiyməti sadəcə olaraq bazarda tələb və təklifdən asılı olaraq formalaşır. Belə bir şəraitdə, deməli, həm istehsalçıların sayı, həm istehlakçıların sayı kütləvi olduğu üçün müəssisə, firma əmtənin qiymətinə təsir etmək imkanına malik olmadığı üçün firma öz fəaliyyətini, deməli, öz mənfəətini, gəlirini artırmaq üçün iki əsas yoldan birini seçir. İki əsas istiqamət. Ya deməli, öz məhsul istehsalının həcmini artırmalı, ya da ki məhsul vahidinə çəkilən maddi və əmək məsrəflərinin miqdarını azaltmalıdır. Yəni, birinci halda məhsul istehsalının həcmin artılması özü də deməli məhsulun maya dəyərinin məhsulun bir vahidinə çəkilən xərclərin azaldılmasına səbəb olur. Niyə? Çünki hər bir müəssisədə müəyyən miqdarda sabit xərclər var. Və həmin sabit xərclərin mövcudluğu istehsal həcminin artılması hesabına məhsulun maya dəyərinin azaldılmasına imkan verir. Deməli, bu bir, hansı ki müəssisə həcm hesabına deməli məhsulun maya dəyərini aşağı salır və ikincisi məhsul istehsalına çəkilən xərclərin deməli aşağı salınmasına. Bu da nəyin hesabından baş verir? Ya səmərəliliyin, ya qənaətçiliyin, ya istehsal tullantılarının azaldılması və ya istehsal tullantılarının yenidən istehsala cəlb edilməsi hesabına deməli, təkmil rəqabət şəraitində fəaliyyət göstərən firmalar, müəssisələr öz mənfəətlərini maksimumlaşdıra bilərlər. Qeyri-təkmil rəqabət. Dedik ki, qeyri-təkmil rəqabət o zaman yaranır ki, deməli, istehsalçıların sayındakı ya da istehlakçıların sayındakı ikisindən birində kütləvilik, sayındakı kütləvilik pozulduqda bazarda qeyri-təkmil rəqabət yaranır. Yəni, bu kütləviliyin pozulması artıq tərəflərdən hansısa birinin qiymət əmələ gəlmədə müəyyən üstünlüyə malik olmasına gətirib çıxarır. Və qeyri-təkmil rəqabət müxtəlif formalarda baş verir. Bu formalar aşağıdakilərdir. Xalis inhisar bazarı, inhisarçı rəqabət və ya inhisarçı rəqabət bazarı, oligopoliya və ya oligopoliya bazarı və monopsoniya bazarı. Bunların hər biri milli iqtisadiyyatda mövcuddur və bazar iqtisadiyyatı yolu ilə fəaliyyət göstərən hər bir milli iqtisadiyyatın deməli əsas rəqabət formalarıdır. Xalis inhisar bazarı şəraitində bunların hər birini ayrı-ayrı nəzərdən keçirək. Xalis inhisar bazarı şəraitində eyni bir məhsulun və ya eyni cinsli məhsulların istehsalçısı və ya satıcısı tək haldadır. Yəni, yeganədir. Bu zaman yeganə olan istehsalçı tərəf əmtənin qiymətinin müəyyənləşdirilməsində üstünlüyə malikdir. Və aydın məsələdir ki, inhisarçı tərəf öz əmtəsinin qiymətini maksimumlaşdırmaq imkanına malikdir. Lakin çox hallarda demək olar ki, inhisarçı tərəf əhalinin alıcılıq qabiliyyəti ilə hesablaşmalıdır. Bir çox hallarda isə inhisarçı tərəf bununla hesablaşmır və qiyməti deməli artırılmasına əsas yer verir. Bu məqsədlə hələ 20-ci əsrin əvvəllərindən başlayaraq, ilk olaraq ABŞ-da, Kanada'da inhisarçılıq fəaliyyətini məhdudlaşdırmaq üçün anti-inhisar fəaliyyəti haqqında qanun qəbul edildi və həmin qanuna uyğun olaraq ABŞ-da xüsusi qurum da yaradıldı ki, bazarda deməli anti-inhisarçılıq fəaliyyətini izləyib
həm insarçılığın qarşısını almaq üçün müəyyən tədbirlər, cərimələr, qadağalar tətbiq etməyə başladı. Azərbaycan Respublikası da 1991-ci ildə siyasi müstəqillik əldə etdikdən sonra bazar iqtisadiyyatının yolunu seçdi və deməli, ölkədə, milli iqtisadiyyatda yaranan insarçılığın qarşısını almaq üçün anti-insar fəaliyyəti haqqında qanun qəbul etdi və həmin qanunun həyata keçirilməsini təmin edə bilən dövlət strukturu yaratdı ki, bu struktur da bazarda mövcud vəziyyəti öyrənir, təhlil edir, insarçılığın qarşısını alır və qanunvericiliyə uyğun olaraq insarçılıq həddi müəyyənləşibdir. Əgər firma, müəssisə bazarda bir firma fərz edək ki, bazarda istehsal həcminin ya da satışın həcminin üçdə birini öz əlində cəmləşdiribsə, bu artıq insarçılığın olduğu bir vəziyyətdir. Və ya üç müxtəlif ayrı-ayrı firmalar üçü birlikdə bazara çıxarılan məhsulun yaradan çoxunu öz əllərində cəmləşdiriblərsə, bu artıq insarçılığın olduğu həddir. Və ya da ki, beş firma bazarda insarçılığın həddi, beş firma üçün insarçılığın həddi isə, yəni o həmin beş firma bazara çıxarılan məhsulun deməli, üçdə ikisindən çoxunu öz əllərində cəmləşdiribsə, belə bir vəziyyət də insarçılığın olduğu vəziyyətdir. Ona görə deməli, yaradılmış struktur deməli, ölkədə insarçılıq həddini aşan firmalara qarşı tədbir görür, məsələn, müəyyən cərimələr tətbiq edir və ilaxır. Deməli, insarçı rəqabət və xalis insar. Bunlar bir-birindən o qədər də fərqlənmir. Xalis insarda hər hansı bir məhsulun yeganə istehsalçı nəzərdə tutulursa, insarçı rəqabət bazarında eyni bir məhsulun müxtəlif çeşidləri üzrə xalis insarçılıqdır. Yəni, xalis insar tam insarçılıq, bəzən təkəlçilik deyirlər. Burada da həmin vəziyyətdir. Yəni, buradakı vəziyyət xalis insardan onunla fərqlənir ki, bu zaman insarçılıq eyni bir məhsulun müxtəlif çeşidləri üzrə aparılır. Fərz edək ki, bir müəssisədə ayaqqabı istehsalı bütün çeşidlər hamısı bir müəssisədədirsə, cəmləşibsə, bu xalis insardır. Əgər ayaqqabının ayrı-ayrı deməli, çeşidləri, fərz edək ki, kişi ayaqqabısı, qadın ayaqqabısı, uşaq ayaqqabısı, idman ayaqqabıları, bunlar hər biri ayrı-ayrı müəssisələrdə cəmləşibsə, bu o zaman bazarda insarçı rəqabətin olduğunu göstərir. Eləcə də digər məhsullar üzrə müxtəlif çeşidləri biz göstərə bilərik. İnsarçı rəqabətdə də aydın məsələdir ki, qiymət əmələ gəlmədə üstünlük istehsalçı tərəfdədir, insarçı tərəfdədir. İnsar rəqabət bazarında da dövlət deməli, anti-insar siyasət aparır. Anti-insar deməli, siyasət aparmaqla onun qarşısını alır, tədbirlər görür və elə axır. Deməli, növbəti qeyri-mütəşəkkil rəqabət forması və ya qeyri-təkmil forması oliqopoliya bazarıdır. Oliqopoliyada bazarı hal-hazırda geniş yayılmış deməli, rəqabət formasıdır. Bu zaman eyni bir məhsulun və ya eyni cinsli məhsulların istehsalçıları məhdud saydadır. Deməli, nə yeganədir, nə də kütləvidir. Sadəcə məhdud saydadır. Bu məhdudiyyət ola bilər, eyni bir məhsulun istehsalçısı olsun, bir qayda olaraq ya 2-dir, ya 3, 4, 5 və belə məhdud saydadır. Yəni, bu məhdudluq, məhdud sayın məhdud olması, deməli,
həmin firmalara, oligopoliya daxil olan firmalara öz aralarında əmtənin qiyməti və satış həcmi barədə gizli razılığa gəlməyə imkan verir oligopoliya. Bu zamanda deməli oligopoliya şəraitində də qiymət əmələ gəlmədə üstünlük istehsalçı tərəfdədir. Lakin bu zaman sadəcə olaraq deməli qiymətin müəyyənləşdirilməsi üçün həmin firmalar öz aralarında gizli razılığa gəlirlər. Deməli iqtisadi praktikada oligopoliya müxtəlif formalarda baş verir. Burada oligopoliyanın müxtəlif modelləri deməli göstərilmişdir. Bu Kurno modeli, sınıq tələb əyrisi modeli, Bertrand modeli və Stekelberg modelləridir. Bunların fərqi nədir? Sözsüz ki, hər birində eyni bir məhsulun istehsalçıları məhdud saydadır. Kurno modeli hələ keçən əsrin əvvəllərində deməli mövcud olmuş modeldir. Deməli Kurno modelinin müəllifi də fransız iqtisadçısı, riyaziyyatçısı Kurno olmuşdur. Kurno modelinə görə bazarda eyni bir məhsulun istehsalçısı və ya satıcısı ikidir. Və həmin firmalar sadəcə olaraq əmtənin satış həcminə əsas diqqət edirlər. Yəni qiyməti sərbəst buraxırlar bazarın ixtiyarına. Öz aralarında deməli istehsal olunan məhsulun həcmi barədə razılığa gəlirlər. Yəni firmada hər hansı bir məhsulun istehsalçısı 2-dir. Və 2 olan bu firmalar öz aralarında istehsal həcmini müəyyənləşdirirlər. İndi kim nə qədər istehsal edəcək? Ancaq həmin məhsulun qiymətini buraxırlar bazarın ixtiyarına. Bazar özü müəyyənləşdirir tələb və təklifdən asılı olaraq mövcud qiymətləri. Sınıq tələb əyrisi modelində də deməli bazarda eyni bir məhsulun istehsalçıları məhdud saydadır. Lakin burada nə baş verir? Fərz edək ki, 3-4 firmada, ola bilər 3 olsun, 4 olsun, 5 olsun məhdud sayda olan firmalarda hansısa biri öz əmtəsinin qiymətini qaldırmaq qərarına gələrsə, bu zaman o biri firmalar heç bir reaksiya vermirlər. Yəni, qaldırıb qaldırsın. Yəni, bahalaşdırır. Yəni, o deməkdir ki, bahalaşma yolu ilə daha çox gəlir əldə edəcək. Lakin, bahalaşma yolu ilə öz müştərilərini itirə də bilər. Ona görə, deməli, onun rəqibləri qiymətin qalxmasına heç bir reaksiya vermirlər. Yox, əgər firmalardan hansısa biri deməli, istehsal etdiyi məhsulun qiymətini aşağı salmaq qərarına gələrsə, o zaman digər firmalarda buna reaksiya verirlər və qiyməti deməli öz aralarında razılığa gəlirlər ki, məsələn, qiymət hansı səviyyədə olsun. Bertrand modeli. Bertrand modelində firmalar Kurno modelindən fərqli olaraq bu zaman deməli istehsal həcminə yox, qiymət siyasətinə üstünlük verirlər. Onlar istehsal həcmini yox, öz aralarında qiymətin tənzimlənməsinə, qiymət barədə ümumi razılığa gəlməyə üstünlük verirlər. Stekelberg modeli isə Kurno modelinin inkişaf etmiş formasıdır. Yəni bu zaman bazarda eyni bir məhsulun deməli istehsalçılardan biri bazara çıxaran məhsulun yarıdan çoxuna nəzarət edir. Yəni hansısa bir firma bazarda liderlik mövqeyinə malikdir və həmin bazarda liderlik edən firma deməli qiymət siyasətində müəyyənləşdirir və onun müəyyənləşdirdiyi qiymətlə digər istehsalçılar da, digər rəqiblər də razılaşırlar.
Deməli, biz dedik ki, oligopoliya eyni bir məhsulu istehsal edən müxtəlif istehsalçılar arasında gizli razılığa gəlməkdir. Lakin bəzi hallarda bu gizli razılığa yox, firmalar öz aralarında deməli, yazılı surətdə, müqavilə əsasında razılığa gəlirlər. Bu zaman müxtəlif inhisarçı birliklər yaranır. Bunlar kartel, sindikat, trest və konserndir. Bu birliklər barədə bir qədər ətraflı. Kartelə daxil olan istehsalçılar öz müstəqilliklərini saxlayırlar. Onlar sadəcə olaraq istehsal olunan əmtənin qiyməti və satış həcmi barədə ya istehsal və ya satış həcmi barədə razılığa gəlirlər. Məsələn, beynəlxalq səviyyədə kartelin ən geniş yayılmış formasını OPEC ölkələrində adlandırmaq olar. OPEC ölkələri tez-tez yığışıb, deməli, bunlar neft hasil edən ölkələrdir. Onlar deməli öz yığıncaqlarında deməli neft bazarını tənzimləmək üçün bəzi hallarda neftin hasilatını məhdudlaşdırırlar. Və bütün neft hasil edən ölkələr də nəinki OPEC üzvləri, eyni zamanda digər ölkələr də, məsələn Azərbaycan OPEC ölkəsinə daxil deyil. Lakin Azərbaycan OPEC bir neft hasil edən ölkə kimi OPEC-in qəbul etdiyi qərarlarla razılaşır və lazım gəldikdə neft hasilatını da azaldır və neft son zamanlar neftin qiymətinin bahalaşması məhz OPEC-in qəbul etdiyi qərarla bağlıdır ki, həmin neft hasil edən ölkələrdə neftin təklifi azalıb. Nəyin hesabına? Qəbul edilmiş qərara əsasən gündəlik neft hasilatının azalması hesabına. İndi kartel nəinki beynəlxalq səviyyədə, eyni zamanda ölkə daxilində, milli iqtisadiyyatda da yarana bilən inhisarçı birlikdir. Digər növbəti inhisarçı birlik sindikatdır. Sindikata daxil olan həmin o məhdud sayda olan firmalar öz kommersiya müstəqilliklərini itirirlər. Yəni firmalar məhsulun satışı və təchizat məsələləri ilə məşğul olmaq üçün xüsusi bir struktur yaradırlar. Həmin struktur deməli həmin firmaların istehsal etdikləri məhsulun satışı ilə eyni zamanda məhsulun deməli istehsalı üçün tələb olunan xam mal və materialların alınması məsələn təchizat məsələləri ilə həmin struktur məşğul olur. Növbəti deməli inhisarçı birlik trestdir. Trestə daxil olan firmalar deməli kommersiya müstəqilliyi ilə yanaşı öz istehsal müstəqilliyini də itirirlər. Yəni trestlər deməli öz istehsal planını sonra istehsal həcmini özləri müstəqil surətdə deyil, deməli trest tərəfindən müəyyənləşir. Trest ən çox geniş yayılıb məsələn tikinti sahəsində trestə daxil olan müəssisələrin istehsal həcmi trest rəhbərliyi tərəfindən müəyyənləşdirilir. Növbəti inhisarçı birlik konserndir ki, bu zaman konsernə daxil olan firmalar deməli yuxarıda göstərdiyimiz həm kommersiya müstəqilliyi, həm istehsal müstəqilliyini itirdikləri kimi bununla yanaşı daha doğrusu eyni zamanda öz maliyyə müstəqilliyini itirirlər. Məhsul istehsal edir. Nəinki onun satışı ilə, eyni zamanda satışdan əldə olunan gəlirlə də deməli gəliri əldə etmək, onu bölüşdürmək funksiyası əldən çıxır. Bu funksiyalar konsernində cəmləşir. Fərz edək ki, Azərbaycanda belə konsernlər çoxdur. Məsələn, metallurgiya şirkəti, sonra neft şirkəti deməli neft şirkətinə daxil olan bütün müəssisələrin
bütün müəssisələrin maliyyə hüququnu öz əlində cəmləşdiribdir. Yəni konsern deməli inhisarcı birliklərin inkişaf etmiş formasıdır. Bizim indiyə kimi nəzərdən keçirdiyimiz qeyri-təkmil rəqabət formaların üçündə də qiymət əmələ gəlmədə üstünlük istehsalçı tərəfdə idi. Monopsoniya adlanan deməli rəqabət formasında isə ümumiyyətcə monopsoniya özü nədir? Mono tək deməkdir, sonya isə alıram. Yəni burada üstünlük istehlakçı tərəfdədir. Yəni bazara çıxarılan məhsulların eyni cinsli məhsulların alıcısı yeganədir. Tək aldadır. Belə müəssisələr ən çox məsələn fərz elə ki, bütün müdafiə təyinatlı məhsulların istehsalçısı, daha doğrusu alıcısı Müdafiə Nazirliyidir. Fərz elə ki, Müdafiə Nazirliyi əskərlər üçün çəkmə tikmək qərarına gəlir. Deməli, çəkməni tikə bilən müəssisələr çoxdur, fabriklər çoxdur. O zaman Müdafiə Nazirliyi həmin fabriklər arasında deməli tender təşkil edir. Deməli hansı müəssisə, hansı fabrik çəkmə daha keyfiyyətli, daha ucuz təklif edə bilərsə, deməli həmin firma ilə də Müdafiə Nazirliyi müqavilə bağlayır və istehsal sifariş edir. Yəni burada qiymət əmələ gəlmədə üstünlük artıq deməli istehsalçı tərəfdədir. Və ya fərz elə ki, başqa bir misal, orta məktəblər üçün dərsliklərin hazırlanması. Dərsliyi hazırlaya bilən mətbəələr çoxdur. Ancaq bu mətbəələr arasından məsələn Təhsil Nazirliyi üçün sərf edə bilən, onlar üçün faydalı ola bilən mətbə o mətbəədir ki, keyfiyyətli dərslik hazırlasın və eyni zamanda qiyməti də sərfəli olsun, ucuz olsun. Və deməli sifariş etmək üçün, sifarişi həyata keçirmək üçün ilk olaraq Təhsil Nazirliyi həmin mətbəələr arasında tender keçirir. Və tenderin nəticəsinə asılı olaraq daha ucuz və keyfiyyətli dərslik hazırlaya bilən müəssisələrlə, firmalarla müqavilə bağlayır. Deməli, bu belə bir rəqabət forması monopsoniya adlanır. Biz demək olar ki, bütün rəqabət formalarını nəzərdən keçirdik. Yəni bunların hamısını belə bir-birinə əlaqələndirib ümumiləşdirsək, belə deyə bilərik ki, rəqabət formasından asılı olaraq qiymət əmələ gəlmədə bu və ya digər tərəf üstünlüyə malikdir. Ümumiləşdirilmiş şəkildə qeyd edeyim ki, təkmil rəqabət şəraitində qiymət əmələ gəlmədə heç bir tərəfdən üstünlüyə malik deyil. Qiymət sadəcə bazarda tələb və təklifdən asılı olaraq formalaşır. Sonra qeyri-təkmil rəqabət şəraitində isə birinci üçündə xalis inhisar bazarında, inhisarçı rəqabətdə, oligopoli şəraitində qiymət əmələ gəlmədə üstünlük istehsalçı tərəfdə olur və nəhayət monopsoniya şəraitində isə qiymət əmələ gəlmədə üstünlük istehlakçı tərəfə keçir. Bununla da biz deməli növbəti mövzumuzu yekunlaşdırırıq. Rəqabət mövzusu. Sağ olun, gələn dərslərə qədər.